Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin dəvəti ilə ölkəmizə qonaq gəlmiş Fransada Azərbaycan Dostları Assosiasiyasının nümayəndə heyəti noyabrın 15-də Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində olub. Uzun müddət Ermənistanın işğalçı qüvvələrinin nəzarəti altında qalan 2016-cı ilin aprel ayında Azərbaycan ordusunun uğurlu əks həmli əməliyyatı nəticəsində azad edilən kənddə Prezident İlham Əliyevin tapşırığı ilə həyata keçirilmiş bərpa quruculuq işləri barədə qonaqlara ətraflı məlumat verilib. Qonaqlar Cocuq Mərcanlıda inşa edilmiş Şuşa məscidinin bənzəri olan məscidə və digər infrastruktur obyektlərinə baş çəkib yerli icra nümayəndələri ilə görüşüblər. Fransada Azərbaycan Dostları Assosiasiyasının prezidenti Jean-François Mansel Cocuq Mərcanlıda aparılan işləri yüksək qiymətləndirib. Onun sözlərinə görə azərbaycanlı məcburi köçkünlərin məruz qaldığı humanitar faciənin dünya ictimaiyyətinə çatdırılması üçün mühüm tədbirlər görülməlidir. Assosiasiya və onun üzvləri də bu sahədə məqsəd yönlü iş aparacaqlar. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səs TV, Cəbrayıl.